Azərbaycanın şəhid olan sərhədçi əsgəri dəfn edilib. Ermənistan silahlı qüvvələrinin bölmələrinin Azərbaycan-Ermənistan dövlət sərhədindəki təmas xəttində atəşkəs rejimini pozması nəticəsində şəhid olan Fərzəliyev Fərzəli Əli Mürsəl oğlu Uca rayonunun Alpı kənd qəbristanlığında dəfn olunub. Dəfn mərasimində dövlət sərhəd xidmətinin, Uca rayon icra hakimiyyətinin, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəsmiləri, hüquq mühafizə orqanlarının əməkdaşları, şəhidin ailə üzvləri, yaxınları, komandirləri və əskər yoldaşları, eyni zamanda rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Az vaxtı qalmış, 80 gün qalmışdı. Bir ay öncə hərbi xidmətə getməmişdən öncə nişanlamışdıq, uşağı nişanlamışdıq. Gələndən sonra toyunu biləsiydik, şəhid xəbərini işləyib kədərləndik, vətənimə sağ olsun. Çox fəal uşaq idi, mərd uşaq idi, aktiv uşaq idi. Vətənpərvər idi. Sərhədçi əsgərin ölümündən sonra layiq görüldüyü, hərbi xidmətə fərqlənməyə görə 3-cü dərəcəli medal və Azərbaycan Respublikasının dövlət bayrağı şəhidin atasına təqdim edilib. Müstəvirlə bilir, balanız mərd balanız, iqid cəsir oğul, bunu həmişə qoruyur, bu yadigar. Vətən sağ olsun! Vətən sağ olsun! Silah! Doldur! Vətən! Doldur! Vətən! Doldur! Vətən! Xanım Nağıyıva, Ümbət Məmmədov, Azərtac.